Salam əzizlərim. Bugün çox soyuqdur çöldə hava və mən də xəngəl etmək istəyirəm. Onun üçün xəngəlin əvvəlcə mən əvvəlcə qarasını edəcəm. Evdə hazır xəngəlim var, onu süzüb bişirəcəm yana. Sadəcə olaraq sizə etdiyim xəngəl qarasını göstərmək istəyirəm. Bunun üçün bizə nə lazımdır? 6-7 baş iri soğan. Mən ümumiyyətcə əvvəlki videolarımda da demişəm sizə. Mən soğanı biraz çox xoşlayıram yeməyin içində, çırtmanın içində əsasda. Deməli, 7-8 baş bizə lazımdır soğan, quru soğan. Bir dənə kərt cücəsi, yəni körpə cücədir, balaca cücəni soğutma eləmişəm bunu. Bir buğum bişirmişəm. Və 2 dənə nar. Narla edəcəm qormanı. Duz, istiot, sarı kök, yağ, hər şey öz yerində. Əvvəlcə başlayıram deməli soğanlarla. Soğanları doğramağa başlayırıq. Deməli, mən soğanları uzun-sov doğrayacağım. Baxın, bax belə. Nazik, uzun-sov. Qalın dorqanı, qalın dorqanda yaxşı olur. Bilmirəm sizdə necədir, bizdə biraz soğan xoşuma gəlmir çox qalın olanda. Nazik-nazik. Nazik-nazik dorqun, onda yaxşı da qızarır. Görünüşü də yaxşı olur. Soğanımızı doğradım. Baxın, uzun-sov. Kərə yağı qoydum. Biraz da duru yağ tökdüm. Soğanımız qovrulsun. Soğanımız qovrulandan sonra, biraz elə bir ölüşkəyəndən sonra, bura cücəni əlavə edəcəm, tövbətini. Lap axırda da narımızı əlavə edəcəm. Gördüyünüz kimi soğanımız ölüşküdür. İndi biz bura biraz duzumuzu əlavə edək. Sar kökümüzü əlavə edək. Sar kökü hələ əlavə etmirəm. Çünki istəyirəm bu biraz qızarsınlar. Çünki sar kök əlavə etsəm, görməyəcəm bunun qızardığını. Ona görə istəyirəm adcana. Bir adca qızarsın. Ona görə indi mən bura gətirin cücəmizi töküm. Bir adca soğança ilə bir yerdə pişsinlər. Dediyim kimi, cücəmizi 1-2 buğum elə bir ki, qaynatmışam. İndi biraz bu soğançanın içində qalsınlar. Evi dadları bir-birinə çıxsın. Onda çox gözəl olurlar. Biraz da istiyotu əlavə edəcəm. Çox az. Çox dövmürəm. Çünki allergiyalı adamlar üçün ziyandır. Bizim də hamımızın allergiyamız var istiyota qarşı. Ona görə gözləyək. Bu soğançam bunun içində biraz elə bir ki, pişsin. Dadları bir-birinə çıxandan sonra sar kök əlavə edəcəm bunun içərisinə. Baxın, qəşək qoruldu soğan biraz. Adcana, qızılı rəngə çaldı. Toğumuz da içində. Gözəl, çox gözəl pişir. Bir dənə istəyirəm duzuna, baxın. Biraz duzsuzdur, ona görə duz əlavə edəcəm. Bu duzların niyə bu dadı yoxdur, mən başa düşə bilmirəm. Biraz da sarı kök əlavə edəcəm. Narımızı əlavə edə bilərik. Qəşək narımızı dənələmişəm. İndi bunu bura əlavə edirəm. Qap çox əlavə eləməyin. Sonra xoşunuza gəlməz. Deyərsiniz, sən dedin, biz də əlavə elədik. Mən məsələn sevirəm turşməzə. Məncə bəsdir. Yetərincə.
Bu qədər. Mən ağzını örtüm. Biraz da belə bişsin. Sonra bununla da qutarırıq. Xəngəlimiz hazırdır. Çığırtmamızı da üzərinə düşdük. Narlı qovurmamızı daha doğrusu. Belə nuşican, şirin ağzına yiyin. Kanalımıza üzv olmağı unutmayın. Like'larınızı gözləyirik. Sağ olun.